Salam dostlar. <laughs> Bu gündə belə bir sualla rasql açmaq istəyirəm. Məni zəyif edən cəhətim hansıdır? Hansı cəhətiniz sizi zəif edir? Aha görə, hansı cəhətinizi dəyişmək lazımdır? 1-ci variant, 3 variant olacaq yenə. 2-ci variant. 3-cü variant. Tutum, hansı cəhətiniz dəyişmək lazımdır. 1-ci variantda bu dəfə leşəng qurbağaları qoyacağıq. 2-ci variantda krossavçik tısbağanı qoyacağıq. 3-cü variantda da, variant da, da sevdiyi daşına olan pələngimizi hansı ürəyinizə düşürsə, hansı sizə xoş gəlirsə tutun o rəqəmi. İstəsəz üçünü də tuta bilərsiniz. Yəni baxın da. Dostlar, sizə necə məsləhətdir? Birinci varianta baxırıq. Hansı cəhətinizi zəyf eləyir? Belə götürəndə o, şey sizin e, pis cəhətinin zəif e, cəhətiniz azdır. Yəni də, yəni e, yox dərəcəsindədir. Çox yaxşı insansınız siz. Çox yaxşı insansınız. Yaxşı cəhətləriniz həddindən artıq çoxdur. E, bəlkə biraz e, çox da e, belə hər şey ola bilsin. E, Özünüz yaxşı olduğunuza görə hər şeyi də çox yaxşı görürsüz və bəzən belə şeyləmirsiz. Onca cəhətdən dəyişməyəolar. Bir az ideallaşdırmayın insanları. İdeallaşdırmayın, yaxşımı? Bir az realist olun insanlara qarşı. Yəni hərəm sizin kimi olmaya da bilər. Bir az ətrafınızdakı insanlara real oları görməyə çalışın. Ataq belə sizin yaxşı insansınızsınız. Təbrik eləyə bilər sizi. İkinci kartda zəif cəhətiniz, baxın, burada o e, dəyişmək lazım gəlir mütləq. Baxın, siz özünüzü sıxırsınız. Addımlar atmırsınız. Özünüzü qəfəsdə hiss edirsiniz. Necə deyir? Necə deyirlər? Bir az cürətli olun. Baxın, ola bilsin, elə bir vəziyyətdəsiz. Özünüzü azad hiss eləyə bilərsiniz. İl işdə, il evdə də başa düşürsünüzmü? E, nətər deyirlər, e, əsir kimi hiss eləyə bilərsiniz özünüzü bəzən də. Məcburi istəmədiyiniz addımları atmaq zorunda qala bilərsiniz. Amma eləməyin. Bir az gücünüzü toplasaq, bu şeyləri belə sığıntıda olma düşəsi olmayacaqsınız. Bir az güclü olun, addımlar atın qırını ipləri, qırını sıxıntını yaxşım əsirdən əsirlikdən çıxın. Özünüzdən çox şaytlıdır. Şey Lazım deyil heç kəsə şey eləmək, necə deyirlər? Dözmək, səbir eləmək siz heç nəyə boşu deyilsiz. Siz ancaq özünüzü xoşbəxt eləməyə qoşulursunuz. Bunu unutmayın heç. Birinci özünüz xoşbəxt olmalısınız ki, sonra ətrafınızdakı insanları xoşbəxt edə biləsiniz. Boşa düşdümmü? Belə uğurlar arzulayıram sizə. Güclü olun. 3-cü variant. Aha, burada necə? Burada sizin kompleksləriniz var. Komplekslərinizdən qurtarmağa çalışın. Siz çox ağıllı insansınız, çox müdrik insansınız, deyil siz? Çox, çox. Yəni siz e, nə tər deyirlər? Hə, həyatın e, hər şeyini görmüş insansınız bəlkə də. Ürə, e, siz bilmiş insansınız da. Yəni hər şey adam başına ola biləsin, biraz e, İlahətlər gəlir ya da müdrikləşir də, siz artıq müdriksiniz. Amma bəzi kompleksləriniz var, komplekslərdən də qurtarın. Siz zətfən çox ağıllı insansınız, çox belə dərrakəli insansınız, çox müdrik insansınız. Komplekslər lazım deyil. Və tək qalmağı xoşlayırsınız siz, ehtimal çox ki. Təkliyi xoşlayırsınız. İçdən bəlkə də adamlar olan yerdə ola bilərsən, içdən tək hiss edirsən özünüzü. Lazım deyil. Ə, çox gözəl insansınız, çox ağıllısınız, müdriksiniz. Sizə də təbrik eləyirəm dostlar. Xoşbəxtlik arzulayıram hamınıza. Çox sağ olun izlədiyinizə görə minnətdaram.